bağlantımız var. Size göstereyim. Deməli, xəbər aldıq. Quluzadə xəyalə mehman qızıyla bağlı xəbər aldıq və hal-hazırda əməkdaşımız Fərhad xəttdədir. Fərhad. Xoş gəldin xanım. Deməli, bizə deyilən ərazidəyik. Belə desək, Xəyalə xanımı bu ərazidə görüblər və burada yaxınlıqda binada yaşadığı göstərilir. Bu ərazidə binada göstərərdik, zəhmət olmasa. Və bir neçə, belə deyək, dəqiqə öncə burada insanlar da vardı. Mən onlardan da yaxınlaşdım, şəkilləri göstərdim. Onu tanıdıqlarını bilirdilər. Amma sonuncu dəfə onu bax bu ərazidə görüblər. Yəni belə deyək, burada çörək aldığı yerdə görüblər. Yenidə mən burada yaxınlaşacağam, bəlkə tanıyarlar. Və indi axtarışlarımız Quluzadə Xəyalə mehman qızı ilə bağlı. Dünən burada çörək alıb, bəlkə tanıyarsınız. Almayıb? Mən sizə çörək aldığı yerdə şəkil göstərim bəlkə. Səni axtarıram. Quluzadə Xəyalə mehman qızının izi ilə axtarışa çıxıb və... Tanıyırsınız? Hə, hə, tanıyırıq. Gəlir, hədən bir şey. Hədən gəlir, gəlir. Bura gəlir? Ha, gəlir. Nə vaxt gəldi sonuncu dəfə? Dünən səhər gəlib. Dünən səhər? Hə, hə. Adı Zülfiyyədir deyəsən. Hə, adını başqa cür deyib. Hə, Zülfiyyədir, Zülfiyyədir. O dünən burada olubdur. Hədəyib deyəmirəm, amma dünən burada olub. Aydındır, Fərhad, bizim vaxtımız çox azdır, sən davam et, axtarışına davam et, Fərhad. Fərhad, bizim axtarış qrupunun xəyalə, Quluzadə Xəyalə mehman qızının axtarışı ilə hal-hazırda əməkdaşlarımız və çəkiliş qrupumuz oradadır, əziz tamaşaçılar. Xəyalə ilə bağlı nə məlumat olacaqsa sabah anasına və sizə burada deyiləcəkdir, amma...